təxminən 3 il öncə bu işə başlamağı düşündüm. Belə kiçik bir biznes qurmaq istəyirdim özümə və bunun üçün belə əl işlərinin hazırlanmağına baxırdım YouTube-da və orada bilirik ki, əl işləri belə çoxlu böyük sahədə orada milyonlarla növ üsul var və ona görə də mən seçdim sırf epoksid qətranı ilə işləməyi. Bu mənim özünə daha çox çəkdi, çünki burada daha çox yaradıcılıq etmək olur. Mənim seçdiyim sahə çox orijinal sahədir, ona görə də özünə məxsus auditoriyası var. Yəni, sevilir bu sahə, çünki dediyim kimi bu tamamilə çox, əgər tam ki birinə nəsə hədiyə etmək istəyirsənsə, kifayət qədər orijinal və əlavə dəyər qatılan bir məhsullardır mənim hazırladığım. Gündəlik olaraq idmanla məşğulam, sonra mobil fotoqrafiyanı sevirəm, meditasiya edirəm, etməyi sevirəm. Bir də sağlam qidalanmaqla bağlı araşdırmalar edirəm, bəzən nəsə hazırlayıram.